Bergede ölümle neticelenen yol qəzası olub. Alpod kəndində 1995-ci il təvəllüdlü Loğman Hüseyinli idarə etdiyi qaz markalı avtomobillə 20 saatda hərəkət edərkən 1991-ci il təvəllüdlü Nicat Tağıyev əvvəlcə maşının avtomobilin pəncərəsindən tutub, daha isə arxa hissəsinə yıxılıb. Nicat Tağıyev aldığı xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq orada ölüb. Faktla bağlı cinayət işi başlanılıb.